Respublika Veteranlar Təşkilatında isə Vətən Müharibəsi qaziləri ilə növbəti görüş keçirilib. Təşkilatın sədr müavini Polkovnik Cəlil Xəlilov bildirib ki, qazilərlə bu kimi görüşlərdə onların sosial və hüquqi problemlərinə dair məsələlərin müzakirəsi həyata keçirilir. Təşkilat eyni zamanda Vətən Müharibəsi iştirakçılarının problemlərini xüsusi dövlət orqanları qarşısında işıqlandırır. Gələcəkdə bu təşkilatda vətənpərvərlik işlərin aparılmasında, veteranların sosial müdafiəsinin təminatında onlar öz sözlərini deyəcəklər və bu bugün iştirak edən tədbirdə veteranlar həm də ona görə biz yığışırıq ki, o təcrübəni öyrənə bilək, yaya bilək, gənclərimizə ötürə bilək. Döyüşdən gəldikdən sonra ölkə rəhbərliyinin, digər qurum rəhbərlərinin biz daim qayğısını üzərimizdə hiss etmişik, daim bizlə maraqlanılır, bizim problemlərimizlə yaxından tanış olurlar. Və problemlərin həllindən ötürü Respublika rəhbərliyi sağ olsunlar ki, minnətdarlığımızı bildirir ki, daim bizim arxamızdadırlar.